Öz həyatımla, öz xanəndəlik həyatımla bağlı Təbiraldakı maraqlı əhvalatlar, hansı ki bu əhvalatların özü də bir ibrətdir, bir məktəbdir, olmalıdır. Mən istəyirəm, bir neçəsi var bunların, birini danışayım. Demək, bir dostum var Zirə kəndində, Cavanşir, hal-hazırda da neft daşlarında işləyir. O vaxt onun gözəl, barxatlı səsi vardı, bizimlə uçuşdə oxuyurdu. Sonra talih elə gətirdi ki, oxumaq sənətini atlıyor, gedib işləyib ailəsi, uşaqları. Bu bir gün gəldi, 80-cı ildir. Bir gün gəldi ki, müxtəsər eləyirəm, mən toy eləyirəm. İyul ayının 29-cu günü də yadımdır. Dedim, əcəb eləyirsən, çoğurma, yaz dəftərbə, yazdım. Biraz keçdi, dedi ki, Həzi müəllim də olacaq. Həzi müəllim deyəndə, vallahi sözün açığı mənim iki dizlərim vuruldu. Ay qardaş, bir yerdə ki, Həzi müəllim olacaq, sən daha məni neynirsən? Ay Cavanşir bunu. Dedi ki, yox, müəllim tələbə oturacaqsınız. Deyəndim. Biraz tutuldum, deyəndim. Biraz keçdi, qayıtdı ki, Ağaxan müəllim də olacaq. And olsun Allahın, necə var elə danışır? Ağaxan müəllim də olacaq. Ağaxan da orada olacaq. Ay balam, dayı, sən bu yığıb tökümüzü oxuyanları, mən onlarla neynəyəcəyəm? Bunlar böyle... Biraz keçdi, qayıtdı ki, Alim Qasım orada olacaq. Alim Qasım orada bir vaxtıdır ki, təzə parıldayan vaxtıdır, səs salıb bütün Azərbaycana. Amma onda Amerika'ya zada elə gedib gəlməmişdi. İnanın Allaha, bir ay qalıb elə, bəlkə də çox qalıb toya. Mən bildim o müddəti necə yaşadım, həyəcan içində, təlaş içində. Yəni, mən bunlarla mən neyinəcəm, bu toyxanada ses sahibi də var, qəzəl ustadıq sahibi, müxtəsər getdim, çatdım, gördüm, bunlar oturlar yuxarıda, deyirlər, gülürlər, mən də deyib gülmək zat da yadımda döyür. Vaxt o vaxt oldu, axşam Zirədə toylar biraz gec başlayır, düşdük toyxanaya. Düşdü, gördü ki, toyxanada yuxarı başda Həzi baba rəhmətli, bir də mənim üçün ayrıca stul qoyublar. Yan tərəfdə də tarsalanımız ağa qardaşdır, Zıx kəndində yaşayır. O bizim məktəbdə, bizim usil işdə bizim tarsalanımız olub. Allah canını sağ olsun. Bir də kamança da Tələt Bakıxanov, Allah rəhmət eləsin. İnan Allaha elə vəziyyətdəyəm ki, çox həyəcan məni, məndə bir stres var da mənə, indi də var. Neysə keçdik, oturduq. Bu yanda da alim, müəllim tələbə kimi, Axan alim oturdular. Onların da tarçalarını Zamiq Əliyev, kamansı da Allah rəhmət eləsin, Ədalət Vəzirov. Yanımızda gəldi, oturdu Habil Əliyev dəstəsi ilə. Ondan o yana Aşıq Qurbanoğlu rəhməti Həsən Ağa dəstəsi ilə. Klarnet dəstəsi həyəcanımı boğmaq üçün mana axtaranda başlamışam, gördüm ki, düz 25 nəfər musiqiçi var. 25 nəfər. Şirvala da indi də Allah canını sağ, gezir ortalıqda, çubuq əlində. Qaş qaralır, yavaş-yavaş gəldi. Həzim əllim, nə var onu danışıram, amma olub üçün bəzi şeylər hətta yadımdan çıxır. Alim Qasım o sağdır, deyər sizə, özü yadındadır onu. Ki, Həzim əllim, cəmaat istəyir, bir şey oxuyun da. Hələ bir şey oxuyun, Həzim baba durdu ayaq. And olsun, belə elə de, aqil, gəl bir şey oxuyun. Öldüm də yer bir, öldüm. Neysə oturdum. Ağa qardaş da mənim vəziyyətimi görür, Tələt Bakıxanov da, arif adamdır da. Yavaşdan deyir mənə ki, Aqil, narahat olma, heç bir, dedim, yox, yox, necə narahat deyirəm. Nəfəs almağım ağırlaşıb həyəcanla. Müxtəsər həm fikirləşirəm ki, mən burada nə eləməliyəm. Axırda dedilər mənə, müxtəsər edirəm, nə oxumaq istəyirsən, dilimə gələn, dedim, Zabulsaya. Çaldılar Zabulsaya, bərdaşda oxuyanda hələ bilmirəm. Ancaq onu bilirəm ki, hansısa bir qəzəllə salladmalıyam mən bunları. Bunları deyəndə kimi musiqiçilər tuturam nəzərdə, əl-axsusda Həzbə Vani, Alimi, Axani. Başqa bayan bir mənaxçılığım yoxdur. Mən bunların bir diqqətini heç olmasa bir əcəl benim. Cavandım da səsim yaxşı idi. Tutdum, Zabulun bərdaşlığını tutanda, ağzımı açanda bir dən qəzəl demişəm, bir ixtiyar. Övzayı çərx. Həzbə Vani da oturub belə, bir növ belə dalın çövürüb mənə belə baxır. Bunun zəhmi basıb məni, Allah and olsun. Övzayı çərx sanma ki, bir ixtilaf olur. Cuyi zəmanə gəh bulanır, gəhi saf olur. Verməzlə Yusifi gəh Misrin bəhasına, gəh Pirəzal əlində bəhası kəlaf olur. Oxudum, verdim tarçalana. Qoy, bunu da deyim də, bu da qoy düşsün. Birinci iki dənə onluğu da mənə gətirdilər, verdilər. Şirbala gətirdilər, kim göndərib bilmə. İki dənə, ha, canım gəldi özümə. Bir az. Bir az baxdım, gördüm Tələt, yaxşı olanda başım belə eləyir. Tələt başını belə eləyir, kamança çalasam. İkinci nəfəsdə tazadan bu beytləri təkrar elədim. Bərdaşda oxuya-oxuya, sonra
düşürəm yavaş yavaş, bərdaşt edirəm, düşürəm aşağı. Bir an onu gördüm ki, Əziz baba belə elədi mənə. Tərs-tərs baxdı, fırlandı bu tərəfə. Elə deyir ki, mən də eşidim. Güya özün, özü üçün deyir, güya. Deyir ki, bilmirəm bu qırışmal bunları hardan öyrənir. Allaha and olsun. Halbuki Əziz babanın özündən öyrənmişdim. Hasansa sinifdə demişdi, yazmışdım. Nə o qədər şey, o vaxt Razinin kitabı yox idi. Heç yanda Razinin kitabı da müstəqillik illərində çıxıb. Azərbaycanda 91-də ya 92-də çıxıb. Mən 80-ci ilin Sovet vaxtı idi, belə şeylər yox idi. Füzuli vardı, Seyid Əzim vardı, böyük-böyük şairlər. Razi, Dilriş, Dilxun kimi yadındaydı bunlar, yoxdur. Oxudum. Razi, Fünun şeiri də gərsi, vəhid isən, dəm vurma çox ki, baisi, lafu, kəzafu. Ayağlıydım. Sonra nə oxumuşam, daha yadımda deyir. Onu bilirəm ki, bu istədiyim insanlar elə qulaq asırlar, elə diqqət kesilirlər, diyanıblar. Müxtəsər edirəm. Bir dənə o qəzəlin hesabına mən, Həzib Baba kimi əjdahanın yanında, Axan orada, alim orada, böyük-böyük musiqiçilər burada. İnanın Allaha, toyun axırında zəni padişah kimi oturdum o toyda, bana belə. Hələ bilim ki, kosmosa gedib gəlmişəm, elə bilim, bana belənsinə oturdum. Yəni sözün gücünü demək istəyirəm mən. Allah rəhmət edir, Seyyid Nigarını, Mir Həmzə Seyyid Nigarı, Qarabağlı böyük bir ürfan şairi olub. Onun bir dənə sözü vardır. Şeir haqqında deyir ki, ey şeyri dilaviz, ey şeyri dilaviz, bir özgə məratibdəsən, daha doğrusu, bir özgə məratibdəsən, ey şeyri dilaviz, gənciyinəyi əsrarı xudadan mı gəlirsən? Sən Allahın uca sirlər xəzinəsindən mi gəlirsən? Sən nəsən? Biz sözə deyirək, biz səni görmürük, hiss eləmirik, amma sən aləmləri fəth edirsən. Bax, sözün gücü budur. Bir neçə ay ondan sonra alim məni həmin gün evə gətirdi maşiniyle. O qəzəlin söhbəti dedim, Hasan gələrsən, qonağım olarsan o qəzəli verərəm sənə. Yadımdadır ki, bir 5-6 ay üstündən keçdi, yanvar ayıydı. Bir gün gördüm, alim Qasımov gəlib. Kışın günü gəlib, ay alim burada, yadımdan çıxıb. Yadıma saldı ki, o qəzəl demişdin, aba ona gəldi, oturdu bizlə söhbət elədik. O qəzəli də, bir çox qəzəllərdə, bugün də alim 40 il üstündən keçəndən sonra bu yaxınlarda bir məclisdə alim Qasımov həmin şeiri yada salanda mən təəccüb elədim. Ay alim, sənin yadında o əhvalat qalıb be ya. Dedi, ay necə yəni, o əhvalat heç mənim yadımdan çıxar. Qəzəl belədir, qəzəli deyirəm sizin üçün. Vaxt qalıb, hə. Övzayi çərx, çələkin bünövrəsi. Övzayi çərx, sanma ki, bir ixtilaf olur. Zaman əmək deyişkən olub da, bilirsən sabah nə olacaq, bilmirsən ki. Heç yarım dağından sonra nə olacaq deyəməsən. Övzayi çərx, sanma ki, bir ixtilaf olur. Cuyi zəmanə gəh bulanır, gəh isaf olur. Verməzlə Yusifi gəh Misrin bəhasına. Qəzəli deyim, axırda bu beyti xırdalayacaq. Verməzlə Yusifi gəh Misrin bəhasına, gəh pirəzal əlində bəhası kəlaf olur. Eşq əhlinə bir özgə əziyyət rəva deyil, təni rəqib, cövr-i zəmanə kifaf olur. Ustad hər kəsin qədinə bir qəba biçib, var bir qəba ki, özgə qəbaya sizaf olur. Olmaz yüz il fəqana gələ zağı əndəlib. Yüz il fəqana gəlsə, qarğa da oxuyur, bülbül də oxuyur, əndəlib bülbüldür. Yüz il fəqana gəlsə, qarğadan bülbül olmayacaq. O toyda da oxuyanda mən, oturub Əziz baba arxasını çörüm mənə, deyirdim ki, olmaz 100 il fəqana gələcək, özümü bilərək, yəni mən qarğıyam, əndəliyib ki, əlmi vururam onun kürəyində ki, bu bülbüldür. Bu da baxır mənə belənsinə, çəpə ki. Olmaz 100 il fəqana gələcək, əndəliyib, milsək nə qədir tiz usa Simurqı qaf olur. Simurq Qafqazının, Qafqaz dağlarının başında, əfsanəvi bir quşdur. Ərəblər Simurq quşu deyər, türklər Zümrüd quşu deyər. Bizdə də onun adı var, belə deyirlər. 100 il bülbül fəqana gəlsə, ondan 100 il qarğa qarıldasa, ondan bülbül olmaz. Və milsək nə qədir? Milsək də uçur. Milsək də uçur, ənqa quşu da uçur, simir quşu da uçur. Milsək nə qədir? Milsək səviyyəsində uçacaq. Simir quşunu görmək üçün gələk dağların başına, uca zirvələrə dırmaşasan. Milsək nə qədri tiz usa simir qaf olur. Bəs hər kəs anlasın gərək göz qürbü qədrini. Hər bir adam gərək öz yerini bilə. Hara getdün, məclisə getdün, toya getdün, islasa getdün.
Gerek öz yeri biləsən ki, sən harada oturmalısan. O yerdən gəlib səni xahişlə durğurmasınlar ki, ay filankes bir dən zəhmət çək, burada filankes gəlib oturacaq. Elə yerdə otur ki, o yerlə sənin öz yerin olsun, öz dərəcə, öz bilginə. Bax, ona görə deyir ki, milsək nə qədri tiz dusa simir qıqa, bəs hər kəs anlasın gərək öz qürbü qədrini. Rubəh, rubəh bizə nə deyirlər tülkiyə? Rubəh nə növ şiirə hərifi məsaf olur? Tülki gəlib haçın şiiriyə vəz eləyə bilər? Heç bir var. Razi, finuni şeiridə, yəni şeiri fənnində sən çox gözəlsən. Amma çox danışma ki, deyərlər nə eləyir? Fors eləyir, iddia eləyir, loğalıq eləyir, təkəbbürlük eləyir. Razi, finuni şeiridə gərsi vəhidisən, dən vurma çox ki, baisi lafı kəzaf olur. Yəni, lafı kəzaf yalan palana deyərlər ki, deyərlər ərə buna bağışlayın. Siz də mənə bağışlayın, deməyin, özündən danışdı. Başıma gələn həvalatdır, ömür billar, nə qədər yaşayıram, o mənim yadım. O mənim qələbələrimin bəlkə zirvəsi olur ki, mən o ustadların fikrini öz tərəfimə yönəldə bilmişəm. Buna bənzər bir-iki dənə də əhvalat var, onu da vaxt olar, danışarıq inşallah.